Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev koronavirusa yoluxub. Sfera az bildirir ki, hazırda nazirin vəziyyəti normaldır və o müalicəsini ev şəraitində davam etdirir. Bu səbəbdən də Sahil Babayev bir müddətdir ki, işə çıxmır. Verilən məlumata görə, dünən Milli Məclisin plenar iclasında Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi haqqında qanun layihəsinin müzakirəsində çıxışı gözlənilən naziri xəstəlik səbəbilə müavini Anar Kərimov əvəz edib. Məsələ ilə bağlı Əs Müdafiə Nazirliyinin mətbuat katibi Fazil Talıblı ilə əlaqə saxladıq. O, nazir Sahil Babayevin koronavirusa yoluxması xəbərini nə təkzib, nə də təsdiq etdi. Əvəzində məsələ ilə bağlı rəsmi sorğu göndərməyimizi xahiş etdi. Nazirliyin rəsmi cavabını və Sahil Babayevin son vəziyyəti ilə bağlı xəbər gözləyirik.